30 derece Celsius'də 200 ml suda 5 gram X maddəsi həll edilib. Həll olma əmsalının temperaturdan asılılıq qrafikini əsasən bu temperaturda məhlub doymuş hala gətirmək üçün nə qədər X maddəsi əlavə etməliyəm? Mən qrafikdən baxıram ki, 30 derecede duzun həll olma əmsalı 200 gram böl litrdir. Bunu götürdükdən sonra mənim bu qrafiklə heç bir işim yoxdur. Ona görə KH bərabərdir M duz böl M su vur 1000-dir. KH'mız 200'dür. 200 bərabərdir. 5 bölünsün. 200 vur 1000. Və həmin duzdan neçə qram əlavə edilməlidir? Ona görə 5 üstə gəl 2. 1000-lə 200 ixtisar edirəm 5 dəfə. 25 üstə gəl 5 2 bərabər 200. 175 bərabər 5 2. X-in də qiyməti 35 olur. Deməli, məhlulu doymuş hala gətirmək üçün 35 qram duz əlavə edilməlidir.